Gördüyü hörmətli tələbələr. Bugünkü dərsimizin mövzusu alətlərin sterilizasiyası və dezinfeksiyasıdır. Bildiyimiz kimi, gözəllik salonlarında və bərbərxanalarda müştərilərə fərqli cür xidmətlər göstərilir. Xidmətlərin keyfiyyətli olması ilə yanaşı, mütləq və mütləq təhlükəsizlik qaydalarına riayət etmək vacibdir. Bu ə, gələcəkdə işçi heyətinin və müştərilərin fərqli xəstəliklərdən qorunmasının qarşısını alır və bu riski azaldır. Dezinfeksiya və sterilizasiya iki cür olur. Onlar ə, kimyəvi və fiziki üsulla həyata keçirilir. Kimyəvi üsulla həyata keçirilən ə, təmizləmə, dezinfeksiya adlandırılır, fiziki üsullara isə sterilizasiya, təmizləmə üsulu aiddir. Alətlər ə, ümumiyyətlə 3 təmizləmə mərhələsindən keçir. 1-ci təmizləmə mərhələsinə mexaniki təmizləmə Sonra dezinfeksiya və daha ardıcılıq olaraq sterilizasiya əməliyyatı aparılır. Mexaniki təmizləmə hər müştərədən sonra yerinə yetirilməlidir. Mexaniki təmizləmə zamanı isti və yaxud da ilıq su ilə şampun və yuyucu vasitələrlə alətlər su altında təmizlənməlidir. Dezinfeksiya yoluxucu xəstəliklərin aradan qaldırılması üçün bir mərhələdir. Dezinfeksiyada mütləq və mütləq xüsusi məhlullar istifadə edilməlidir. E, Bu məhlulların aradakı aslında Estilades, Bionol, Brilliant, Optimax, Aluminol və Multides kimi dezinfeksiya edici vasitələr istifadə olunur. Bu vasitələr həddindən artıq konsentrə olunmuş halda istifadə İstehala buraxıldığı üçün onları mütləq distilə olunmuş su ilə həll etmək vacibdir. Biz fərqli ə, məhlulların hazırlanmasını cədvəldə göstəririk. Burada 0.5% di məhlulun hazırlanması üçün 5 ml dezinfeksiya edici məhlul və 995 ml su əlavə etməliyik. 1% di məhlulun hazır məhlulun hazırlanması üçün 10 ml dezinfeksiya edici məhlul və 990 ml distilə olunmuş su istifadə olunur. 2 faizli hazır məhlulun hazırlanması üçün bizə 2 ml 20 ml dezinfeksiya edici məhlul və 980 ml su lazımdır. Məhlulların dəyişilmə, yəni düzəliş qaydasını dəyiştirmək məsləhət deyil. Və bu məhlullar nəyə görə hazırlanır? 0.5 faizli məhlulda biz alətlərimizi 1 saatadək saxlayırıq. 1 faizli məhlulda yarım saatadək və 2 faizli məhlulda 5 dəqiqəyə qədər saxlayırıq. Ümumiyyətlə dezinfeksiya etmə proseduru bütün alətlərdə istifadə olunmaz. Niyə görə? Bəzi alətlərin bəzi alətlər taxtadan hazırlandığı üçün bu alətlərin uzunmüddətli suda və yaxud da kimyavi alətlərin kimyavi vasitələrin içində saxlanılması heç də məqsəd yönlü deyil, çünki bir müddətdən sonra bu alətlər tamamilə korlanır və sıradan çıxırlar. 2 faizli məhlulla biz əsasən elektrik maşınlarının çıxarılmış dişlərini, sıxaclarımızı, kimyəvi burulmada istifadə edən biqucularımızı təmizləyə bilərik. Bunun üçün yumşaq bir tənziflə, tənzifdə isladılmış 2 faizli -di dezinfeksiya edici məhlulla alətimizi silirik. 15 dəqiqədən sonra bu proseduru təkrarlayırıq. Ə hal-hazırda bu günkü gündə bir çox istehsalçılar tamamilə fərqli-fərqli dezinfeksiya edici konteynerlər istehsal edirlər. Şəkildə gördüyünüz konteynerlərdən biri də bunun göstəricisidir. Bu konteyner çox rahat və ümumiyyətlə bütün alətin tamamilə dezinfeksiya edici məhlula yerləşdirilməsini təmin edir. Xüsusi qapağı vardır ki, bu da əksər və kənardan tozların, çirklərin daxil olmasının qarşısını alır dezinfeksiya proseduru bitdikdən sonra gözləmə vaxtı bitdikdən sonra biz alətlərimizi mütləq və mütləq axar su altında yumalayıq, yaxalamalıyıq. Bu prosedur bitdikdən sonra alətlərimizi quru dəsmal və yaxud salfet üzərində quruluyuruq. Tamamilə alətlər qurumalıdır. Dezinfeksiya proseduru çox önəmli və əzəl prosedur olduğundan ə bu proseduru demək olar ki, bütün alətlərdə istifadə etmək olar. Dədiyim kimi, bəzi hallarda, məsələn, alətləriniz su ilə təmas qurmaması üçün, məsələn, taxta alətləri dezinfeksiya edici məhlulda saxlamaq məsləhət görülmür. Dezinfeksiya prosedurundan sonra mütləq və mütləq alətlər sterilizasiyadan keçməlidir. Sterilizasiya, təkrarlayım, sterilizasiya fiziki alətlərin təmizlənmə üsuluna aiddir və sterilizasiya aparatlı tam aparatları tamamilə fərqli cür olur. Burada gördüyünüz kimi autoklavlar və ə, bu şəkildə kiçik bir ə, kiçik qabarietli ölçüdə olan sterilizatorlar ə, istehsal olunur. Bu sterilizatorun böyük bir üstün cəhəti ondan ibarətdir ki, kiçik bir yer tutur və qısa bir müddətdə sizin alətlərinizi dezinfeksiya sterilizasiya edə bilər. Yalnız ə, böyük bir ə, Mənfi cəhəti ondan ibarətdir ki, biz burada alətlərin yalnız kəsici hissəsini stilizasiya edə bilərik. Alətlərin stilizasiya olunması üçün autoklavlarda əsasən alətlər dezinfeksiya mərhələsindən sonra mütləq və mütləq xüsusi craft paketlərinə yığılmalıdır. Gördüyünüz kimi craft paketlərin üzərində stilizasiyanın stilizasiyanın aparılmasının tarixi Hansı alətlər yerləşdirilir və stilizasiya kim tərəfindən keçirilir haqqında balaca məlumat qrafası vardır. Bu məlumat qrafası stilizasiya günü mütləq və mütləq doldurulmalıdır. Kraft paketlərin üzərində rəng olaraq balaca bir indikator görürsüz. Stilizasiya müddəti bitdikdən sonra bu indikator rəngini dəyişir. Bu artıq stilizasiya müddətinin bitməsi deməkdir. Kraft paketlərdə stilizə olunmuş alətləri 3 gündən 60 günədək saxlamaq olar bu müddətin, yəni 3 gündən 60 günədək saxladığımız alətlərin müddətinin uzadılması üçün mütləq və mütləq alətləri craft paketlərlə birlikdə ultra bənövşəyi sterilizatorun içində saxlamaq vacibdir. Bəzi ustalar ultra bənövşəyi şüalı sterilizatoru və adi Autoklavı səhv salırlar. Düşünürlər ki, dezinfeksiyadan sonra birbaşa alətləri ultra bənövşəyi sterilizatorun içində saxlamaq olar. Amma bu tamamilə yanlış fikirdir, çünki yüksək temperaturu bizə ancaq autoklavlar verir və mikroorqanizmlərin sporlarını ancaq autoklavda məhv edə bilərik. Və ən sonda sizə qeyd etmək istərdim ki, mütləq və mütləq öz salonlarınızda, bərbərxanalarınızda təmizlik qaidalarına riayət edin. Sanitariya və gigiyena qaydalarına mütləq riayət edin. Bu sizin işçi kollektivinizin və müştərilərinizin fərqli xəstəliklərdən, infeksiyalardan qorunmasının qarşısını alır, qorunmasını təmin edir. Və mütləq və mütləq yadımızda saxlamalıyıq ki, təmizliyə və sanitariya gigiyena qaydalarına riayət etmək bizim sağlamlığımızın təminatıdır. Bugünkü dərsiniz bu qədər. Təşəkkür eləyirəm. Gələn dərslərdə görüşənədək.